Allah yarıma sərmin abi. Cavad kızı. Zakatalarının sakiniyen iki şehidim var. Bizim sesimizi prezidente çatdıran, dünya miqyasında yayan, bütün dünyada işıqlandıran, bu sosial medyanın medya işçilerine bütün şehid anıları adından teşekkür ederim. Teşekkür ederim ki, onlar bizi işıqlandırdılar, sesimizi dünyaya yaydılar. Bizim onların vasitəsilə sesimiz prezidente çatdı, prezident humanistliyini gösterdi. Ancak bir bazı qurumlar tarafından aşağı memurlar tarafından bir şehid anaları qaldıq qıraqda kənar tamam başka şehide ait olmayan insanlar orada prezidentin qəbuluna qəbul olundu. Prezidentimizden her şey xahiş elədi ki, bizi qəbul eləsin. Ancak bizim xahişimiz yerdə qaldı. Bir de prezidentdən xahiş edirik, biz anaları dinləsin. Biz anaların ürəyimiz dolu sözü, bizim ona deyəsi sözlərimiz var. Sağ olsun, pensiyalarımızı qaldırdı. Təqaüdlərimizi 4 ay sürünsək də, 4 ay sürünsək də 11 minimizi bizim verdilər. 30 durdu. Necə deyirlər ki, bu medyaların köməyiyle səsimiz bizim prezidentə çatdı. Bütün medyalara üzümü tuturam. Meydana, Azad Sözə, NTV-yə, Kanal 13-ə, bütün hamısına üzümü tutur. Onlara təşəkkürümü bildirirəm, dərin minnətdarlığımı bildirirəm. Sağ olsunlar, yağışda, soyuqda, küləkdə, isti havada bizimlə bərabər hərəkət elədilər. Bizim səsimizi dünyaya yaydılar, bizə köməkli elədilər. Yenə də bütün şəhid ailələrinə onlara təşəkkürümü bildirirəm. Sağ olsunlar.